Ben de bütün tedbir iştirakçılarının, ilk növbədə şəhidimizin qəhrəman anasını, şəhidimizin yoldaşını və igid övladlarını salamlayıram. Çünki bu gün onların ətrafına yığışmışıq, bu şərəfə layiq görülmüşük. Yəni biz gəldik indi burada bu Qurtuluş 93 Yeni Bakı. Mən düşünürəm ki, hələlik bu məkanın ən müqəddəs yeri buradır. Və burada olacaq. Çünki bu qədər yaşayış kompleksinin içində şəhid yuvası, yəni bu torpaqların, bu bayrağın orada dalğalanmasına səbəbkar olan kişilər İsmail qardaşımız kimi kişilərdir və onlara layiqi diqqəti, qayğını, hörməti göstərmək bizim borcumuzdur. Yəni biz şəhidlərimizə sayğı göstərməsək, onların ailələrinə, onların əmanətlərinə, ailəsinə layiqi diqqəti göstərməsək, biz o dünyaya onların yanına üzü qara gedəcəyik. Və bu gün biz başı dik gəziriksə, yəni Azərbaycanın sərhədlərindən kənarda belə başı dik dura biliriksə, yumruğumuzu masaya çırpa biliriksə, 3000-ə yaxın İsmail kimi qardaşlarımızın və onların fədakarlığının hesabınadır. Saçı başı ağarmış bu analarımızın hesabınadır. Gözü yaşlı qalmış gənc həyat yoldaşlarının, körpə balalarının hesabınadır. Yəni bu təkcə bu il yox. Yəni 2020-ci ildə müharibə oldu, 21-ci ildə xatırladıq, 22-ci ildə unutduq olmamalıdır. Biz nə qədər ki, o şəhidlərin əmanətləri bu dünyadadır, anaları, yoldaşları, evlatları, qardaşları dövlət olaraq, üç rəngli bayraq olaraq, hakimiyyətdə kimin olmağından asılı olmayaraq, o ailələrə borclu olmalıyıq və bunu göstərməliyik, diqqətimizi göstərməliyik. Şəhid ailəsi, şəhid statusuna hər zaman diqqətlə yanaşmalıyıq və hər an onları fərqləndirməliyik. Yəni, Azərbaycan qanunvericiliyində, ümumiyyətlə, konstitusiyada belə bir bəndlər yazdır adətən. Vətəndaşlar dinindən, irqindən, cinsindən asılı olmayaraq bərabərdir. Amma mən düşünürəm ki, şəhid ailələri bir üstündür hamımızdan. Şəhidin əmanətləri, evladları, anası, yoldaşı bir üstün vətəndaşdır. Bizdən bir qat üstündürlər. Onlar bir addım bizdən öndədilər və onları ona hiss elətdirməliyik. İndi burada dövlət nümayəndələri iştirak edir, onlara da təşəkkür edirik. Və mən əminəm ki, hər rayonun icra hakimiyyəti istər, o aidiyyatı qurumlar həmin ailələri xüsusi bir siyahı üzrə istər tədbirlərdə, bayram günlərində, o həmin şəhidlərimizin mövludu günlərində, evlatlarının, analarının mövludu günlərində yad eləyəcəklər və o ailələr də biləcək ki, onların evlatlarının fədakarlığı, qəhrəmanlığı hədər getməyir. Yəni, bu, biz çalışmalıyıq, yenə qeyd edirəm. Yəni, biz hər zaman qeyd edirik, bu söz artıq bəlkə də o qədər işlənib ki, yıpranım, amma borcluyuq sözü var. Biz borcluyuq. Yəni, 91-ci ildə 1-ci Qarabağ müharibəsi şəhidlərinə də borcluyuq. 2-ci Qarabağ müharibəsi şəhidlərinə borcluyuq. Qazilərimizə borcluyuq. Müharibə iştirakçılarına borcluyuq. Elə bu tədbirə aparan Tural qardaşımız da 2-ci Qarabağ müharibəsi iştirakçısıdır. Yəni, biz bunu göstərməliyik ki, yerdən qalxan şəhidimizin evlatları deməsin ki, atam fədakarlıq elədi, nə oldu ki, mən deyiliyim. Yəni, ona görə mən bir daha şəhidimizin əmanətləri qarşısında, anası, yoldaşı, evlatları qarşısında baş əyirəm və bir daha borclu olduğumuzu bildirirəm və dik durmaqlarını xahiş edirəm. Çünki bugün, baxın, o 3000 ailə var şəhid olan, 3000 civarında deyək də, o ailələrin dik duruşu bu Azərbaycanı dik saxlayır. O ailələrin o mərd duruşu, o vətən sağ olsun deyişi bu milləti, bu bizi hamını ayaq üstə saxlayır. O ailələr İraq-İraq belləri bükülsə, o ailələr peşman olsa bu vətən millət qalmaz. Kim nə deyir desin. Ona görə bir daha özümün adımdan, təmsil elədiyim partiya adından, partiyanın hər bir üzvü adından minnətdaram anamıza ki, belə qəhrəman evlatlar böyüdüb. Minnətdaram onun xanımına, yoldaşına ki, bu fədakarlığı ediblər, yəni candan can veriblər. Allah bizləri sizlərin qarşısında utandırmasın inşallah. Təşəkkür edirəm, Allah razı olsun. Sağ olun.